Buyurun. Valide görürsünüz. Nasıl Efes Han kimi Erasun Bey de koşulur. Salah Hanım'a Muhammed, demek istiyorum. Allah sizlere değmesin. Ne yaxşı ki varsınız. Ben bunu düz deyirsiniz ki, əksən çoxdur. Sizin timsalınızda, Ərəstun Bey'in, Qurban Bey'in timsalında inan ki, o kadar əsəb keçirdirəm ki, danışmağa birden o cüzdə əsəb keçirdən heyim kalmır. Azərbaycanın qeyrətli olanların, kızların, ne yaxşı ki varsınız deyirəm hər birinizə. Tərtər məsələsi, qeyrət şərəf məsələsidir. Qaldı ki, Ərəstun Bey'in dediği bir halda ki, Ərəstun Bey, ben bunu eşitmiştim ama şayə kimi kabul edirdim. İnanmırdım ki, bu axan qanların üstündən Qasım Məmmədov veya da ki Kamran Əliyev rüşvət ala bilər. Ama bunu neçə dəfələrlə mən istəmişəm ki, Yok Valide Hanım, ben Qasım Valide Hanım bir dakika Məmmədovun bir söylə dakika bir dakika bir dakika. mən ayrı şey demək istedim Qurban Bey. Mən Şimdi istedim bir şey cümləni bitirim, ayrı söz deyəcəm. yok bir dakika telaşlı bir dakika sözü yada Buyurun. çıkıyor. Bir canlı efirde bir şey bilirsiniz. Ben şahsen Kasım Mehmetov'un kanka rüşvet almasıyla bağlı bir malumatım yoktur. Sizden de karşılayacağım. İnsanların hakkında bir mənfi fikir yaratmıyor. Mende olan məlumat belədir ki, her bir şey deməli, Müdafiə Nazirliyindən milyonlarla pul yığılıb, rüşvət kimi kiməsə verilib, işi onların xeyrinə bağlamaq üçün. O rüşvət Kamrana mı verilib? Qasıma mı verilib? Fuad Ələsgərova mı verilib? Mən onu dəqiq bilmirəm. İstəyirəm ki, buradan bir konkret adamlar haqqında elə söz deyib sonra məsuliyyət daşımalı olmayaq. Buyurun. Bilirəm Qurban Bey, mən elə deməyəcəydim. Mən onlar haqqında demirəm, imeni sən götürmüşsən. Mən eşitmişdim. Qurban Bey, eşitmişdim ama inanmırdım. Heç bugün de inana bilmirəm. Şəxsən Qasım Məmmədovun. Bu işte eşitdirirlər. Bizim aramızı karıştırmak için, bak ara vurdurmak için Qasım Məmmədovun bizden o kadar səmimiyyətinə göre bunu çoxdan eşitmişəm. Çoxdan eşitdiriblər. Ne tər ki bizim uşaqların Qurban Bey deyildi ki, Abid Qafarov məhkəməsi bizi bir yerdə görəndə ki, o saat bana mesaj atıldı, size mesaj atıldı ki, bana biri yazdı ki, 13 nəfər artıq 25 minlə 90 min arası şey alıb, hətta mənim gimal kodumu belə aldılar. Bugün o təsdiqləndi ki, bir nəfər də olsun rüşvət almayıbdı. Mən onu nətər ara qarışdırmaq kimi bildimsə, bu efirdən dedimsə də, mən yenə də o eşitdiyimi, şəxsən Qasım Məmmədov haqqında eşitdiyimi, yenə də mən ara qarışdırmaq, şəxsən Qasım Məmmədov bu işi ifadeler mən həmişə dedim. Çünki bir nəfərdən olsun belə eşitmədim ki mən Qasım Məmmədov hansısa saxtakarlıq deyib kimisə adını çəkməyin. Yəni hansısa orada müstəntiqlər belə bu sözü deməyib. Eşitməmişəm. Yenə də mən onu ara qarışdırmaq üçün, yəni bu istintaqsa bizim aramızı pozmaq üçün belə qəbullanmışam. İndi ki, yəni Ərəstun bəy deyir, o deyir, özləri bilsin. Mən sadəcə olaraq bir ana kimi demişəm və yenə də deyirəm, hər kəs ki bu axan qanın üstündən tək bir manat. Mən bunu adresə demirəm Qurban bəy. Yine de inanmıram. Şəxsən Qasım Məmmədovun burada yani mən inanmıram ona. Bu benim öz fikrimdir. Belki de götür. Ne diye bilərəm? Ama mənim öz fikrimdir. İnanmıram çünkü en azından bir hele insanların o orada o yaşananlar var. Onlar bizden çok yaşayır orada. Mən orada müstəntiqlər gördüm ki mən bir iki dəfə sorğu sual eləyəndə gözleri yaşardı. Onlar onu yaşamak çok çətindir. Siz hələ deyirsiniz biz artık bunu içindeyik. Biz ne vəziyyətlərə düşürük. Hansı bir hallar keçirdirik. Neyse onu demek istemiyorum. Ama bir şey demek istiyorum. Qasım Məmmədov da, Kamran Əliyev de kimliğinden asılı olmayarak tertar işinde kimse tek bir manat olsun, milyon olsun o rüşvet alacaksa inanın Qurban Bey, onlar da inansınlar ki. O ne ter ki deyirdiler İmam Hüseyin'in qanı sıyan her bir kez elə bir dərdə düşür ki, dəvası yolmur. Tertarda olan o müsibətin üzerinden alver eləyən heç biri İnanın, ben buna o kadar inanırım Qurban Bey. O ele bir derde düşecek. Onun en aziz balası ele bir derde düşecek ki dermanı o milyonlar aldıkları milyonlar onların derdine deva olmayacak. Ne ter ki büyünleri. Siz xanlar Vəliyevin sadalıylar neler neler kardeşler deyir yaxşı imkanıdır falan beşman. Milyon trilyonlar verirler bu işi bağlamağa. Ama o trilyonlar o xanlar Vəliyevlerin bu işte Hikmet Həsənovların ne ter ki haina çatabilmir, o adım koruyabilmir. Onlar tarixe düştü halk düşmanı, Azerbaycan halkının düşmanı. Hain, bu vatanın haini, bu halkın haini, bu halk düşmanları. Onlar o trilyonlar biz de ölüp gidiyor, ham ölüp gidecek, silebilmeyecekler. O trilyonlar onlara kömək eləyə bilmeyecek. Eləcə de inden sonra, tertar işinin bu qanları üstünden
Oyun oynayanların əziz balasından görsün. Hər kəs bir dəfə amin desin. Mən sadəcə olaraq Amin. onu deyirəm. Nə qədər Amin. ki mən yanıb qovrulmuşam, elə olub ki 5 dəqiqə mən yerə uzanıb kürəyimi söküb, alışıb kürəklərim yanıb durub qalxmışam. Nə tər ki mən gecə dururdum, elə bilirdim ki insan elə bir psixoloji vəziyyətə düşür ki, Qurban bəy birdən deyir, bütün insanlar var, deyir ki, bizə təşəkkür eləmə. Biz vaxtında, yəni bir Azərbaycan vətəndaşı olaraq o haraya çatmamışıq. Bizə təşəkkür düşmür, əksinə. Amma bizim o keçirdiyimiz günləri əsasən deyirəm. Demişəm, bu gün də deyirəm. Kimin tək bircə manatı, bircə kəlmə haqqın yanında olub, həm maddə, həm mənə bizə dəstək olub. İnanın, cənnəti bu dünyada qazanıb. İnanın, biz, Qurban bəy demişəm, burada yenə deyirəm. Əlimi belə qaldırırdım, oturdu, o, indi güya yatmaq istəyirdim yerimdə. Durub otururdum, bir də qaldırdım. Dururdum yer içindən, karavat üstü. Birdən bir fikirləşirəm ki, mənim başım pozulmuş ya yəqin. Elə bilirdim ki, Allaha çatacağım. Yerin karafatın üstünde durup elimi göğe kaldırdım. Patoloğa çatam oradan. Ki Allah'ım kömək ol. Bir de ne deyir? Dedim Allah'ım. Özümü demirəm. Sənə ant verirəm elçinin ruhuna. Allah'ım sənə ant verirəm elçinin müsibətinə. Bana yol göstər. Yol göstər. Balamın hakkını alım. O keçirdiğim günlerin. Qurban Bey, Allah Teala hiç vaxt onları bağışlamayacak. İstəyir keçmişdə, istəyir indi. Bu kimsə oynamaq istəyir tərtərdən axan qanlar üstündə. Əziz balasının başına gəlsin. Ən əziz, onu həyata bağlayan nədirsə, nə tər ki mənə həyata bağlayan balamı o müsibətlə öldürdü. Bugün Teymur Məmmədov bilirəm mən. Çox da xeyli vaxtı bilirəm. Teymur Məmmədov hələ azadlıqdadır. Tanımadığımız bir gədəni gətirib ora qoyurlar ki, o dört, üç nəfər deyil, bir nəfər. Mən də zərəsən kimmiş tanısınız? Onun belasını çəkəsiniz. Və hər dəfə istintaqı artızlatmaqla, Qurban Bey, hansısa yollarla vaxt gələcək bunun hamısını açıqlayacağım bircə bircə. Düzdür, adlarını götürməmişəm, telefon nömrələrini götürməmişəm. Çünki maraqlı deyiləm o insanlarla. Var güclərini ortaya qovuraq ki, hansı bir variantlansa valideyni dayandıraq, xalqın gözündən salaq, Azər Firidundan uzaqlaşdıraq. Mən haqq gördüyüm yerdə istəyir Qasım Məmmədov, sən ol, istəyir Kamran Əliyev, sən ol, kimliyinə nasıl olmayaraq. Döndərə bilməz. O vaxt döndərə bilər ki, mən haqqı görüm. Mən burada Ərəstun bəy olsun, Qurban bəy olsun, bir fikir əvvəl deyib, o gün Qurban bəy siz o qədər ifşalardan sonra yenə o cümləni işlətdiniz ki, Tərtəri haqq ədalət tanıyın, mən özüm dedim birinci minnətdar olacağım İlham Əliyevə. Və bu sözü də yadınızdadır ki, o, siz baş prokurora yekə baş dediyiniz üçün və bizim haqqımızı baş prokuror tanıyacaq, siz buna belə deyirsiniz, bundan ötürü qruplar dağıldı, aləm bir-birinə dəydi. Buyursun indi həmin o insanlar ki, həmin o baş prokuror da yerindədir. Valla tərifləmişim, bir dəfə demişəm. Əgər nəyisə səfir yiyəcəmsə, çəkilişi qoysun qarşıma. Mən an olmağına, balası öldürülmüş bir an olmağıma baxma. Nəyisə səhv eləmişəm, lazım gəlsə, üzr istəyəcəm. Lazım gəlsə, o cinayət törətmişəm, o cinayətimi daşıyacağım. Amma hələ siz o günahsız dövləti, vətəni qoruyan oğulları, əli qolu bağlı işgəncəni öldürən gədələri, xalq düşmənləri, vətən xainləri, üzdən ırıqları, dünyada analoğu olmayan, heç bir heyvanatın adını da deyə bilmirəm. İnsanlığa yaraşmayan o alçaqlar tutun içəri qoyun. Çin-çinə gəzməyin. Ondan sonra. Sağ olun Qurban Bey. Teşekkürler. Yeşil Ertuğrul Salah Hanım, buyurun. Salah Hanım. Qurban Bey, Valide Hanım'a eleştiği bir arka fona dikkatle bakın. Hemşe bu fonu görürdüm. Bilmiyorum haberiniz var. Ben öten günlerde bayram arifesinde Berde'de oldum. Hem Latafet Hanım'ın ailesinin konağı oldum. Çok konakperver ailedi. Hem de Valide Hanım'ın konağı oldum. İnanın o derecede muhteşem bir görüntüdü ki ele bilirdim ki elçinle üz yüze oturup bir sohbet edecek kadar, insanın yüreği dolup nelerse söyleyecek kadar. Yani bu fonu hemşire buradan görürdüm ama bu fonu canlı gördüm. Çok gurur verici bir fonuydu ama benim özüm içinde qırıla qırıla, utkuna utkuna qalırdım. Çok da belə deyək, qonaqpərvər insanlardı həqiqətən. Və tərtərdə də oldum. Məsələ burasındadır ki, sabah da inşallah qismət olsa yəqin ki, biz Ərəstun bəyi de görəcəyik Allah'ın izniyle. Məsələ burasındadır ki, biz jurnalistlərə də çətindir. Bax, belə zərər çəkmiş, işgəncə görmüş hərbiçini, hərbiçiləri,
onlarla həmsöhbət olub, onları danışdırmaq, onlardan müsahibə almaq, inanın Qurban bəy, bizə çox çətindir. Gerçekten çok çətindir. Bir ananı dinləmək çox çətindir. Yani hərdən gözlerimi aşağı dikirəm ki gözümün yaşantısını görməsinlər. Qəhər məni boğur. Yani her dəfə. Hatta studiyalarda, ofislerde de, yani canlı yayında da olup özünüz görmüşsünüz. Hansının adını çekmeyeyim da, Ruslan Fərzəliyev mi diyeyim, Elnur Fərzəliyev mi diyeyim, Müşfiq Əhmədli mi diyeyim, Vəlini mi diyeyim, sonra Vaqif komutanımı diyeyim, hansını diyeyim. Hatta Vaqif var Yevlaxdan. O benim, mən onu, o efirden onun çekilişini edəndə bütün tamaşaçı görürdü ki, karşımızdaki masa yellənirdi. Çünkü adam əsəbiydi, psixoloji əsəbi, gərginlik keçirib. Yani bütün bunları biz çekip ictimaiyyətə bildirməliyik, hamılıqla olsun. Bir tək mən yox, bütün hamı. Hətta ARB də belə, ondan sonra APA da belə, hamı da hamı bir kərəm bir işgəncə görmüş hərbiçinin vəziyyətini çekip bildirsələr, məncə elə bilirəm dövlət də buna maraqlı olmalıdır. Ya ən azından hərbiçi de düşünər ki, mənim haqqım yerdə qalmayacaq. Bir tək Kanal 13, bir tək Azər Freedom, bir tək Turan TV falan bunlar verməklə deyil ki, hamılıqla bir olmalıyıq. Və düşünürəm ki, ne kadar daha çok tərtərə ədalət deyib, tərtər işgəncələrini biz efirlər ayırsa, hərbiçilərimizi danışdırsa, onların içərisində bir ümid daha da artar. Ve deyim ki, həbsdə olub bəraət kazanmış uşaqlar, hərbiçilər indi-indi toparlanırlar, sağ olsunlar. Ki eşidirik ki, çəkilişə də inşallah bizlərə müraciət eləyəcək. Və təbii ki, biz onlara zor durumda saxlayan suallar vermirik. Biz Onlar sadəcə da olaraq düşünürüm, sonra onların... onlar da başa düşürürler ki, onları da aldadıblar. Onları alıblar. Darıxmayın, tezliğinden hamısı gələcək meydana, darıxmayın. İnşallah, inşallah. Düşünürük ki, yani mən bir şey deyim, Məhsəti xanımın evində oldum və oradan çəkiliş elədim. İnanırsınız, yani her çekilişten sonra biraz da belə deyim, ürəyimdə her defa elə bir xəttlər, cızıqlar düşür də. Yani çok qəribə oluram ki, abalam bu Azərbaycanda 44 günlük müharibədə meydan oxuyan Azərbaycanın vətən oğulları belə olur. Niye bunları bu vəziyyətə salmışsınız? Yani mən her defa bir dəhşətə gəlirəm. Və təsəvvür edirsiniz, sonra mən efirdə sonra rəylərə baxıram. Təsəvvür eləmərsiniz. Məsələn, Valda xanım da çəkilişində rəylərə baxıram. Cəmi 20 rəy. Amma burada rəylər deyirəm sizə. Özü də necə? Düzgün istintaq gedir. Cinayətkar öz cəzası. Cinayətkar yox. Burada cinayətkarlardan söhbət gedir. Belə konkret birisi nədir? Trollar dəstəsi tökülüb. Bir 200'e 300'e yaxın elə bir ki bekar adamlardır. Oturublar müxtəlif fake səhifələrdə. Bilinir axı. Yəni cümlələrin məzi, o situasiya bir oxşuyur da görürsən ki eyni adamlar yazıb. Yəni bu qədər əzab əziyyət çəkib o trolluğu etməkdənsə elə bir hərbiçini bax belə kamerasını qoysunlar. Heç sual verməyə gərək yoxdur. Başına gələn danışacaq. Və onu ictimailəşdirsələr, inanın ki, gecə tezi tərtərə ədalət gələcək. İnşallah, inşallah. Verişin sonunda mən ölkə rəhbərliyinə bir mesaj vermək istəyirəm. Dostlar, mən Ərəbistan oruçlu kimi çox da təmkin və səbir göstərmə fikrində deyiləm. Burada mən xəbərdarlıq edirəm. Kamran Əliyev də, Qasım Məmmədov da, İlham Əliyev də. Mən o kadrları lazım bildiyim anda yazacağım. Burada mən özür istəyirəm. Öncə Validə xanımdan,
O adamlardan. Ne kadar ağır olsa da, hatta kanalımı YouTube bağlamak kararı verse de, ben o kadınları yayacağım. O kadınlar yayılandan sonra Azerbaycan halkı yakın bir tefere gelecek. Ki o uğraştık, o binamızdık eləyən gədələrin bugün hakimiyyətdə vəzifədə qalma haqqı yoxdur. Siz övladlarınızı Ərsən vətənində göndərirsiniz uşaqbazların hüzuruna. Təkrar edirəm. Övladlarınızı hərbi xidmət adına göndərirsiniz uşaqbazların sərəncamına. Ne demek istediğimi yakın hamımız başa düştünüz. O gədələr bu gün de Azərbaycan ordusunda söz sahibidirlər. Hərbi üstə komandiri, general. Onlar uşaqbazdılar. Ve o videoları mən yayacağım. Bunun başka yolu yoxdur. Mən belə baxırım, bunlar o kadar həyasız adamlardır ki, bunlar o kadar həyasızcasına bu qanı batırmaq istəyirlər ki, növbəti dəfə Azərbaycan xalqını sındırmaq, alçatmaq, onun mənəviyyatını tapdalamaq qərarını alıblar, qəbul ediblər. Mən bunu imkan verməyəcəyəm. Bu xalq qalxıb ayağa, onu alçadan gədələri ayaq altında it balasını tapdalayacaqdılar. Bugün yekunlaşdıraq. Saat 3 saat 11 dəqiqə qədərdir efirdəyik. Mən qonaqlara hər birinə minnətdaram. Müstəra xanım çox sağ olun. Təşəkkür edirəm sizə ki, bu qədər gərgin işiniz ola-ola yenə də vaxt tapıb bizim efirə çıxdınız. Əvəz bəyən məhkəməsi ilə bağlı geniş dolğun məlumat verdiniz. Mən sizə təşəkkür edirəm. Azər Fidim ailəsi adından. Vaydı xanım, Allah sizə səbir versin, möhkəm olun. Hər şey yaxşı olacaq. Darıxmayın. Darıxmayın. Xalq sizin arxanızdadır. Bir baxın, Füsarə xanım danışında mən bayaq bir şey fikir verdim. Füsarə xanım zərəçəmişlərindən neçə adamın adını əzbər yadında saxlayıb. Mən inanıram ki, Azərbaycanda bu günlərdə elə bir iş olmayıbdır ki, jurnalistlər o deyək ki, verişin iştirakçıların adlarını yadda saxlasınlar. Özü də bu qədər. Tərtər unikal bir hadisədir. Millətimizin birləşməsi üçün, bu bəlalardan xilas olması üçün Validə xanım tez-tez deyir ki, ben bilsən ki, benim evladımın ölümü, bu milleti bu bəladan xilas edəcək, mən sevinirəm ki, o benim oğlum şəhid olub. Vəsit olubdu bu problemlerin həllində. İnşallah ədalət bərpa olacaq. Ya ədaləti bunlar özləri bərpa eləyəcəklər, ya da biz bunların bir yerdə ədaləti bərpa eləyəcəyik. Bunların özlərini də həll eləyəcəyik inşallah, görəcəksiniz, darıxmayın. Oldu, gecəniz xeyrə qalsın. Allah emanet olun, çox sağ olun. Mən minnətdaram hər birinizə. Mən qonaqları ayırım efirdən. Dostlar, bugün çox vaxtınızı aldıq. 3 saatdan artıq efirdəyik. Haqqınızı halal edin. Mən bilirəm ki, Bakıda yerdə bir işləyir saat. Çox ağır mövzulardır. Hər halda biz xalqımıza lazım bildiyimizi, faydalı bildiyimizi deməyə çalışırıq və bugün sizə təqdim etmək üçün hazırladığım xeyli materiallar da qaldı. İnşallah sabah saat 21:00-da görüşərik və mövzumuzu davam etdirərik. Gecəniz xeyirə qalsın. Allah'a emanet olun. Sağ olun.